İsa Peyğəmbərin nəfəsinə bənzətmək məsələsi ədəbiyyatımızda iki əsərdə öz əksini tapmışdı. Birinci əsərimiz Şah İsmayıl Xətainin Dəhnamə poemasıdır ki, əsəri oxusaq bilərik ki, aşiq orada bağbanın məsləhəti ilə məşuqəyə məktublar göndərməli olur. Birinci məktubu Səba vasitəsilə göndərir. Səba məktubu məşuqəyə aparanda orada bağbanla onların arasında bir dialoq yaşanır. Həmin vaxtı Səba özünü ölüləri, ölmüşləri dirildən Məsih kimiyəm deyir. Özünü ölmüşləri diriltmək gücünə malik olan İsa Peyğəmbərə bənzədir. Rəvayətə görə İsa Peyğəmbərin nəfəsi elə gücə malik idi ki, ölmüş insanları dirildirdi. Bir məqam isə, mən bu barədə dərs videosu da çəkmişəm, Seyid Əzim Şirvaninin Güş qıl müxəmməsində adı çəkilən peyğəmbərlər haqqında. Həmin əsərdə Seyid Əzim Şirvani qeyd eləyir ki, İsa Peyğəmbərin nəfəsi necə ki ölmüş insanları diriltmək gücünə malikdir, müğənninin səsi nəfəsi də insanın ölmüş ruhunu diriltmək gücünə malikdir. Yəni burada musiqinin insan ruhuna təsir edici qüvvəyə malik olduğunu bizim şairimiz çatdırmaq istəyir.